soy köküm. Dedem Afşar soylu, şahsevər nənəm. Anam bərbəki soy, ərənlərdənəm. Ümmü dədəm qədim tarix bilərdi. Hər sözü cümləsi canlı əsərdi. Pəncərə önündə qəlyan çəkərdi. El oba dərdi idi dədəmin dərdi. Uca boylu dədəm atın belində. Qeyrətin çəkərdi soyun elində. Nənəm bəstə boylu şahana idi. Namuslu, iffətli, mərdana idi. Kiçik də, böyük də onu sevərdi. Onunla bölərdi sevinci, dərdi. Hərdən söz açardı ötən illərdən. Köçüb getdikləri doğma ellərdən. Bu kökə nadir şah hökmünü vermiş. Bu fəraq sürgündən çox zaman keçmiş. Sonrası faşizm müharibəsi. Oğuldan soraq yox, çıxmırdı səsi. Ümidi Allaha bağlıydı dərin. Sona dək daşıdı oğul kədərin. Anam da nənəmlə dərd bölüşərdi. Günəş qərbə dönər, axşam düşərdi. Ulduzlu gecənin yaraşığında, ləmpə işığında, ay işığında. Dədəm dastan söylər, nənəm bayatı. Belə sürərdilər qərib həyatı. Talelər müxtəlif, həyat rəngarəng. Hicran göz yaşları, vüsal şən ahəng. Bizdən icra etmək, Allahdan hökm. Mömin sulaladan mənim soy köküm. Mərhəmata tam yazmadın olanı. Ölməsəm yazaram, qalsın qalanı. Ölməsəm yazaram, qalsın qalanı.